Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsində yola yaxın gözəl bir kompleksdə sizlər üçün 51 kvadrat yaşayış sahəsindən ibarət olan mənzilimizi təqdim edirəm. Mənzilimiz Masazır qəsəbəsi düz prospekt yolunun üzərində olan böyük 600 yaşayış mənzilli olan kompleksdən söhbət gedir. Evimiz 8 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 51 kvadrat yaşayış sahəsi var, amma 3 otağa düzəldilibdir. Sənədləri qaydasındadır. Binada qaz, lift, kombi, hər bir şərait mövcuddur. Gördüyünüz bu hissə mətbəx studiya böyük olaraq salon hissəmiz, hörmətli izləyicilərimiz, qəşəng formada. Qiymət çox münasibdir. Qiymət 70 min manatdan satışa çıxıb. Real müştərilərə endirim olunacaq. Evimizdə mətbəx mebeli, kombi, divan və kondisioner qiymətə daxil qalacaq. Bu alıb kirayə verənlərin nəzərinə videomuzu diqqətlə izləsin. Çox gözəl proyektli 3 otağa düzəldibdir. Bura evin giriş hissəsidir, hörmətli izləyicilər. Bax, burada bir belə bir qardırop hissəsi yaradılıb. Burada güzgü, giriş hissəmiz bax bu cür. Girişdən sol hissədə sanitar qovşaq hissəmiz hamam vannası ilə bütün aksesuarlarla təmin olunub və döşəməsi isitmə. Binada qaz mövcuddur. Evin isidilməsi qazla həyata keçirilir. Burada bu cür qəşəng bir 16 kvadratlıq yataq otağımız var. Bax bu cür formada böyük, geniş. Görürsünüz hər bir əşya, mebel rahatlıqla sığışıb. Geniş formadadır, hərəkət üstündə kifayət qədər boş yerimiz var. 51 kvadrat 3 otağa düzəlmə bir evdir. 2 yataq otağı, salon, mətbəx bir yerdə, giriş hissə və sanitar qovşaq hissə ayrı-ayrılıqdadır. Gözəl bir formada, qəşəng. Mətbəx mebeli, kondisioner, divan və kombi qiymətə daxil qalacaq. Qiymət 70 min manat. Real müştərilərə endirim olunacaq. Təcili satılır. Çünki bu evin qiyməti 78 min manatdan bazara çıxır. 70 min manatdan satışa çıxıb ki, alıcılarımız çətinlik çəkməsin. Kimin zövqü üçün, xoşu üçündürsə, buyurub videonun altında qeyd olunan əlaqə nömrəsi ilə əlaqə saxlaya bilər. İndi isə bu yataq otağını göstərim sizlər üçün. Bu da evimizin ikinci yataq otağı, hörmətli izləyicilərimiz. Uşaq yataq otağı kimi nəzərdə tutulub. Bax, bu cür geniş formada, qəşəng 2 çarpayı yerləşib, eni, uzunluğu normal şəkildədir. Qardırop da orada yerləşib. Bax, bu cür alıb 350 manatdan rahat kirayə vermək mümkündür. Bu da balkon hissəmizdə, hörmətli izləyicilərimiz. Bax, burada kombi xəttimiz də var, qaz xəttimiz də var. Qəşəng formada. Söz sizə, hörmətli izləyicilərimiz. Qiymət 70 min manat. Mərtəbə 8-in 3-ü, kvadrat 51 kvadrat, 3 otaq normal şəkildə bölünmüş, bir dəqiqə olmuş 3 normal otaq, qiymət də super, evdə super, mərtəbə sayı da, mərtəbələrin sayı 8, yaşayışın 3-cü mərtəbəsində. Bina ümumilikdə böyük yaşayış kompleksindən ibarətdir. Binanın dörd bir tərəfdən binanın altı qarajdır. Qəşəng oyun, uşaqlar üçün oyun əyləncə parkı, böyük həyətdə oyun əyləncə parkı. Əsas odur, yola yaxın, böyük super mega marketlərə yaxın bir ərazidə yerləşir. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.